Rescue torumuzu bastım. Onsuz da ABS var. Biraz şey elədi, sürəti azaltdı. Azaldandan sonra mənim manevr eləməyə bir vaxt yaranır. Sürət azaldı. Məsəl üçün 60-a gəldi, 90-dan 60-a düşdü. Artıq mən orada manevr edirəm. Boşluğu görürəm. Maşın hansı tərəfə gedirsə, əks istiqamətə doğru ondan bacardığım qədər qaçıram, gedirəm. Vəsə, bu qədər rahat. Bəzən hədəfə kilidlənirsən, ola bilər. Əsasən də günorta vaxtı, başın biraz da qarışıq olanda, fikirli olanda hədəfə kilidlənirsən. Hədəfə kilidlənmə hamımızda ola bilər. Burada heç bir kəs A-dan Z-yə, Muraddan tut, mənə, məndən tut, buradakı G6-a sürən 1000 kublara qədər hamıya deyirəm, heç kəs qətiyyən deyə bilməz ki, qardaş, mən qəza eləməyəcəm. Yəni altın elbisəli adam qəzada öldü. Heç kəsin o qarantiyasını verə bilməz. Mən yaxşı sürürəm, qəza eləməyəcəm. Görüşün geniş olsun. Konumun düzgün olsun, düzgün olsun. Qaçma yerini həmişə gör. Bu eşidirsən, bu kitab cümləsidir. Kitab cümləsindən çıx, Murad.